Ha kardeş. Ha kardeş, o kadar full mende harlandı seher seher. Hırdan yoktu, hırda ver de zahmet olmasın. Hırda yoktu. Bildiğim bende de hırda yoktu, onu da verim. Ben problem değil. Yaxş. Diyelim yoktu, namus sesim bana. Verim onu da hırdalıp getirelim ben buraya. Yani oturup senin gözümün ki pul hırdalıyorsa. Ya pulu çık ya da ver pulu çık gelirim. Başa aşkım ne diyeceksin ha? Dedim ahı benim problem değil. Ay b**t. Sen ben düş başından aşağıya. Diyorsan sen üzü verdim hemen b**t. Bile qaz. Ha deyirəm əsəbləşməyin mümkündür. Harada bir giz var gəl mənə tapmalıdır. Harada giz var mənə gəl tapmalıdır. Düş aşağı görmə. Aşağı düş tez elə. Sen ne böyük böyük danışırsan hemen başa düşəmirəm ha? Ne böyük böyük danışırsan sana kişi? 2 manatlıq yol gəlmişsə 100 manat pul uzadırsan mənə. Bir qanacağın qabiliyyətin olsun ha? Kişi al. İşə gecikirəm sənə görə. Ay cəhənnəmə gecikirsən. Başa bir sən nə var? Ala bu 100 manatı vur. Poxumu məndən uzaq elə. Başa düşdün ha? Getmə görüm səni görməsin. Şirkətə şikayət eləyəcəm sənə. Ay get kimə şikayət etsən elə. Sənin olsun işin elə budur. İş verən. Alçağım bir alçaq. Necə sabrayım oynadı heç nədən. Nizamiye zahmet olmasa. Nizamiye ha bir dəqiqə. İnanırsız xanım, mərdim azar axtarmaqdan dördü. Bir nəfər elə səbirlərini oynadı bu dəqiqə. Tələsirəm mi? Ha, baş üstə. Onda xanım bir dənə gözünün sistemdən çıxım çünki bağlayayım ki yalan olmasın, gedək bir yerə. Borcum nə qədərdir? Borcunuz, nasıl sistemə vurmamışam heç. Bilmirəm, mən də çox deyə bu xanım. Ona qalsın. Bağlayayım. Allah sana qurban olum, getirən də getirir də. Səhərki axmağın da pulunu çıxartdım. Acıdım, gedim biraz yatışdırım. Dönərim var ha. Nəzələnsən? O sənin obi nə iç sifat almışsan? Allah görmürsən, heç yarısını satıb qutaranmamışam səhərdən. Valla bir diyan da, bir səhər əliyində asıl, bir cəmat bir özünə gəlsin, bir abed olsun. Belə də ki, paylat açam otada istəyirsən. Xəstəsən sən, və mən nə qazanım? Yaxşı, ağcayır olma. O satın sifətin turşudur. Buradayıq da, lazım da hamısını alaraq dönərin. Bir tək ki, üzün gülsün sən. Abi, bir dənə dönər iki nəfər az deyil. Al, evə aparamıram, özüm yiyəcəm. Onu bildim, və uşaq? Nə uşaq? Uşaq da, ala uşaq. Sən deyil. Məzələri salın məndə. Yəni deyirəm, müştəri deyil. Dönər var hazırıq. Yox, hazırdır, hazırdır. Gələ, qaldı dönər. Pulunu da ver də. Allah deyən, səndəki dat dəhşət səni. Nə var? Salam. Biz niyə salam vermirsən? Sən bəyək maşına oturan xanımın qızısan. Mamanın nömrəsini mənə ver. Zəngilim gəlsin, səni götürsün, hə? Nə? Nə? Adresinizi bilirsən, de mənə aparam sən evi özə.
İstiyorsan. Al götür. Götür. Ağam ne bak ya, ben bu uşağın dönerini sana soğan vurdum ha. Valla yeri de bunu. Sen de bunda giz giz danışırsan ne burada ya. Ne bileyim ya. Neyini yiyeceksin be şimdi? Hı? Diyelim neyini yiyeceksin? Ya çadır dünyasın. Ben pararım eve de. Küsü atası dönem. Valla eve pararım dedi. Uşağın başını oynatma. Polise haber ver. Merhaba. Yakışsa burada sen git döner ve sat da. Bayağıdan şikayet edildin. Yakışı bes arabada evde ne diyeceksin? Ay. Get döner ve sat. Yaxşılıq yoxdur zamanda sən. Gel, yavaş ol. Nəsə qaçın. Qapı. Bu kim uşaqdır Cavidan? Cavidan, olay. Sən bu uşağı hardan peydahlamısan? Kimindir? Hədə biz... Ha? Qoy, baş sağcım sən. Cavidan, mənim uşağım olmur deyə sən başqasından uşaq peydahlamısan, hə? Mənim qucağım boşdur deyə sən başqasından uşaq peydahlamısan. Qoyuz, dedi, görürsən. Röya! Yox, Rəfiqə, Rəfiqə, Rəfiqə bildim. Bildim, hə? Ondan, ondan. Bir nə at dördü, sən nə danışırsan, ay qız? Rus var idi, sarı saç, Marina. Az bir dəqiqə, gəl, gəl. Marina onlandır. Ay qız, sən... Onlandır. Az kim, bir dəqiqə, imkan verir mi? Cümləmə qırat çatdın, sən bu atları özüm... Tanımıram Yusuf'u, birinci akı değiştirelim bu hatta. Sen yaxşı bilirsin, ben kimden söhbət edelim, kimden deyirəm. Özün yaxşı bilirsin, elə mənim anam demişdi. Səndən bizim evi layiqli kürəkən, bizim nəslə layiqli. Bir dəqiqə saxla görməyə nəsin, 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 nəsin. İmkan verim, cümləmə qıra çatdırım, deyirəm, nə baş verim. Ay Allah, ay Allah, sən mənim qucağımı niyə boş qoydun? Sən mənim əlimi niyə boş qoydun, axı bunu deyirəm. Allah qatmam söhbətə. Sən evdə tək olursan, nəyə baxmısan sən, nə olub sənə? Mən gedirəm atamın evinə. Az atan ev var, atan bacın gildə qalmır, bir deyən də bir. Bacın gilə gedirəm mən. Hə, get! Get, də get! Get, çay qoy, gəlim. Bir iki loxmatın başı salcın vəziyyət sənə, imkan verir, nə bir de, uşaq getdi ora. Getdi ora da, bu. Xarabanın ipoteka qutarsıydı, bir dəttop çıxıb gedərdi, bəy mən. Kişini qoymam, sənə qala məndə. Hop. Ürək. Gerek polisə xəbər verərdim. Başı polisə xəbər verərdim deyəndə ki, mən bu evə gələndə yol üstü getdim dəydim də ora. Anasının haradakı düşürmüşdüm, ora dəydim. Dedim bəlkə anasını görərəm, taparam. Ya nə bilim bəlkə tanıyan olar bu uşağı. Yəni tanıyan da olmadı. Bu uşaq nömrə də bilmir, adres də bilmir ki, aparam təhvil verim. Mən neyim axı? Sabah görəm nə edirəm də. Deyirəm heç adam uşağı taksidə yadından çıxardı. Cavidan. Hı. Bəlkə qurban olduğum elə bu uşağı bizə yollayıb. Neçə ildir uşaq həsrətində yandığımı bilir. Ay qız, bir dəqiqə deyən. O sən ki, belə o qabağa gələrsən, gözləri belə bərəldirsən, adım çəkirsən, onda belə ki, sarsaq bir şey deyəcəksin. Ay qız, Salə. Bu da sənin üçün keçin dəfə kim deyil ha? O məni sürtdə apardın xəstəxanaya. Nə var, nə var, televizorda deyib ki, uşaq paylayırlar. Elə bircə qalmışdı ki, xalqın uşağını gözləyək. Otur yerində, qarışma heç nəyə ümumiyyətlə sən. Bir şey fikirləşmək lazımdır. Mənim gözəl qızımın adı nədir? Balsan, danış da. Nə oldu? Dil yoxdur, danışa bilmirəm. Dirəşmə də sən. Yaxşı, Zalə xalası onu da aparsın, qəşən əl üzünü yusun, çimizdirsin. Çimizdirmək haradan çıxdı? Uşağı niyə çimizdirməsin, bir də mən başa salım. Görmürsən, üzü gözü tərdi, o budur yol gəlib. Zalə, mən hər şey görürəm, amma çimizdirmək zəd lazım deyil. Lazımdır, lazımdır. Oo, üzü gözü tərdi. Sən çox özü belə yaxın hiss eləməyin də uşağı, çimizdirmək zəd, sonra uşağı mən sənə əlini alamayacaq. Mən əsəblərimi oynama. Oturmuşuq, imkan ver, bir istəyirəm çayımı içim. Mən aparım qızımı çimizdirim. Ondan sonra Zalə xalası nə istəyir, nə yemək istəyir, pişirsin onun üçün. Zalə xanlı qəşən yeməklər pişirir axı. Ay qız, bəs sürətdim, dökməm mən. Burnundan gəlsin, pişirdin bütün yeməklər. Gəlsin, gəlsin. Hansı o şey, yumurta, pomidor yumurta zat pişirsən arada o. Ona görə boboydasan da. Burnundan gəlsin, zan. Yox, adam amma üstünə Allah var, sən qəşən yeməklər pişirsən də bax. Zalə xanlı qəşən yumurta qaynadır, qəşən yumurta qızardır. Qəşən sasqa qaynadır, qəşən sasqa qızardır. Özü də, amma da, deyəsən, bayramlarda, deyəsən, o makaronu qaynadırsan, ha?
bonus da qıymaz al. Yox, onlar yaxşı bazarsın. Sən Cavidan daima fikir vermə. Həmişə belə boş-boş danışır. Amma birinci də süfrədə sən oturursan. Dəqiqə, dəqiqə. Qarnından görünür. Onda sən qızım qaç hamama, mən də gəlirəm. Deyirəm, qurban olduğum o qədər lazımsız adama dil verib ki, buna çatandı. Ne gündür belə. Sen qənd gətir də, bu nədə qoymuşsun? Gətirərəm. Doktor Vüsal, Çin tababət elminin köməyi ilə uşaqsız qalan ailələrə tez bir zamanda uşaq hədiyə edəcək. Türkiyədə, Amerikada və dünyanın başqa bərk edən ölkələrində təhsil almış Profesör Rasim, bir seansa sizin arvadınızı hamilə qoyar. Allah yaxı, dayı. Mən hamilə qoyar bilmədim arvadım, bunlar lənət sənə kör şeytan. Nədir balaca? Klara da. Mən vermişəm. Atam mənə gətirib, Moskvadan. Nəyə gülürsən? Gülərəm də, bak. Ay qız, camatın qaynatası kürəkəndə maşın alır, nə ev verir. Sən at ondakı nə kuklanı verib əlvə göndərib əl evinə. Bu kukla var ha. İki maşın çeyizə dəyişmərəm. Elə qəşənə dəyişərsən, bəs gələk. Sən dayına fikir vermə qızım. Bu oyuncağı Jailə xalandan yadigər saxlayarsın. Cavidan, mən sən bir şey deməliyəm. Demə də heç nə. Vacibdir. Demə də, acından ölürəm, xəbərim var sənin. Bayaqdan desə yemək pişəcəm, o heç edələməm sən. Səhər təzindən böyle dönərsində qalmışıq, ey. Nə? Nə olur? Hara gedirik? Nə deyəm, sağ ol şuna. Heç nə. Sonra aparmam. Nə biləm? Hə? Oh, bu uşaqda nə güc var, bu nə olur? Hə? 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 Nə baş verir burada? Görürsən, xalasının ağıllı balasıdır. Bilir ki, evdə bir dəqiqədə olsun dayanmamışam. Ona görə mətbəxə sənə gətirdi ki, yeməkləri sən pişirəsən. Ay qız, bilir ki, pipipi yox, ey. Mən gündən görmək. Sən bilmirsən, mən yemək pişirəmirəm, uşaq. Mən neyini mündə? O bizim problemimiz deyil. Ola! Gördün az? Hı. Gördün sənin bu ərin nələrə qadirdir? Gördüm. Gördün mü? Mənim kimi kişiniyim. Qızlar əlində çırağını axtarırlar. Gündüz vaxtı. Özümün duzum olmasa da, ayımın duzu var. Onu düzdür işte. Onda haqlısın. Kapı döyülür əmir ha? Kimsə gözləyir sən? Saatda xəbərim var, kim gözləyəcək? Nə bilim, dedim yəqin dostunuz adı gəlib. Siz oturun burada. Gəl gedib biz də dayını da alacağım, baxaq. Görək kim gəl. Dur. Axşamın xeyirədir, sən Allah bağışlar. Axşamın xeyirədir, qardaş, narahat eləmiş deyəndə ki, biz su filtrindən istifadə eləmirik. Ümumiyyətlə, suyu filtrsiz silir də, yəni... Sən Allah, sən. Nə imkanı veriyorum? Filtr satana oxşuyuram mən, qardaş. Uşağı götürməyə gəlmişəm. Nə uşaq? Xanımın arxasındakı uşaq. Zəhra, gəyədə evə qızım. Eşitmirsən mən, Zəhra? Hə, kişi, bir dəqiqədən görəm. Uşağın da üstünə getmə. Çıx get Yox, uzadmıyaq da, xaric edirəm. Uşağı ver, çıxım, geyim də, sakitcə. Biz hardan bilək ki, uşaq sənə uşağındır? Bir də ki, sən bizim evi hardan tapmışsan? Uşağın itib, ged ver polisə. Cavab verdi, bura niyə gəlmişsən? Uşağın anası xəstədir, çünki. Ağzıva gələni danışma uşağı yanında, bu bir. İkinci də ki, o sənin arvadında kişiliyin olsun, şərəfsiz. Çıx, get buradan, deyirəm sənə. Evdən çıxır. Qoyur orada, burada uşağı, taksidə, orada, burada. Mən də bütün günü. Ona görə sumqasına saati qoymuşam, harada olduğunu görürəm. Sən mən gecəyə qoymuşsan, hə? Nədir bu saat mənim mərtəbəm qədər göstərdi, yəni, hə? Mərtəbənin dostundur, dedi. Nə dostundur? Mərtəbəyə kimi yox, dönərçi.
Dönerçiye kimi göstereyim, baxırıncı defa. Ay, onun dostu. Bu uşağın bədəni gömgöydü, bu uşağı kim döyüb? Ne? Ne dostu? Çimizdirəndə görmüşəm. Necənin gömgöydü? Ha? Dedim, axı, anası ruhi xəstədir. Zəra, gel kızım, gel de mama gözdür. Gel kızım. Şişt, yandı ki, gel görün mənim əsəblərimdən oynanma. Əlbi çək. Vurub deyək, ağızı burnu sındırarım, ha, sən, beşdün mənə. Çıx cəhənnəmə get buradan. Əlbi çək. Ya mənim uşağımı verin. Ya da mən polis çağıracağım bana. Ya git, ne istəyirsən elə? Getmirəm mən. Sən danışa bilirsən. Sizi de inandırıb ki, danışamayın. Mən balam. Sən buradan getmək istəmirsənsə, səni heç kim buradan apara bilməz, yaxşı? Hı? Mənə polis çağırmağı məcbur eləmir. Ben uşağa çıxım gedim de. Çağır da, çağır polisi. Kakras uşağın da bədəni gömgöydü. Görək onda polisə nə izahat verəcəksən sən, ha? Polislər gəlsə, Zəhranı döydüyünə görə mamasını aparacaqlar. Gəlsinlər, Zəhra. Yox. Ays. Gəl. Ona görə də geyid evə. Gəl mama gözləyir, gəl mənim balım. Mama gözləyir. Sabah əmi yumurta pişirmə. Pişirməyəcək, gəl. Ara. Gəl, onu götür. Sənin o əlin cibindən çıxsa, sən onun əlini sənin başqa yerdə soxacaq. Çıx, gəl buradan. Yaxşı, sağ ol. Gəl qızım, gəl. Gətirdin onu. Sən nə vicdansız, nə alçaq adamsan. Yazığın gəlmir sən ona.